Hüquqi şəxsin fəaliyyətinin onlayn bərpası ərizəsinin tərtib olunması və göndərilməsi barədə video təlimat. Bu video təlimatda fəaliyyətini dayandırmış hüquqi şəxs tərəfindən fəaliyyətini yenidən aktivləşdirmək üçün vergi orqanına onlayn qaydada hüquqi şəxsin fəaliyyətinin bərpası ərizəsinin tərtib olunması və göndərilməsi prosesi əks etdirilir. Bunun üçün Dövlət Vergi Xidmətinin e-taksiz.gov.az internet saytına daxil olaraq açılan pəncərənin yuxarı sol tərəfində yerləşən giriş düyməsi sıxılır. Sistemə giriş səhifəsinə Dövlət Vergi Xidməti tərəfindən verilmiş asan imza və ya gücləndirilmiş elektron imza vasitəsilə də daxil olmaq mümkündür. İstifadəçi qeyd olunan vasitələrdən birini seçir və müvafiq məlumatları daxil edir. Sonra bölmə xanasında siyahıdan onlayn kərgüzarlıq və elektron vergi hesab faktura seçilərək daxil ol düyməsi sıxılır. Giriş uğurla başa çatdıqdan sonra sistemin menyusunda yeni müraciət bölməsi seçilir. Həmin bölmənin kimə siyahısından İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə müraciətin növü siyahısından ərizə, sənədin növü siyahısından hüquqi şəxsin fəaliyyətinin bərpası ərizəsi seçilir və qəbul düyməsi sıxılır. Açılan ərizə formasında vergi orqanı, vergi ödəyicisinin adı, vergi ödəyicisinin VÖN-ü xanaları sistem tərəfindən avtomatik qeyd olunur. Fəaliyyətin bərpa tarixi xanasında fəaliyyətin bərpa ediləcəyi tarix qeyd edilir. Bütün məlumatlar doldurulduqdan sonra irəli düyməsi sıxılır. Sonra monitora daxil edilmiş məlumatların yoxlanılması üçün təsdiqləmə ekranı gəlir. Məlumatların doğruluğuna əmin olduqda təsdiqləmək üçün qəbul düyməsi, düzəlişə ehtiyac olarsa imtina düyməsi sıxılır. Təsdiqdən sonra ekrana fəaliyyətin bərpası barədə bildiriş çıxır. Bildiriş çap düyməsi ilə çap edilə bilər. Sonda bağla düyməsi sıxılır və bununla da ərizə tamamlanmış hesab edilir. Vergi ödəyicisi tərəfindən göndərilən elektron ərizə onun göndərdiklərim qovluğuna düşür.